dediniz ki, mənim qədər, İlham Əliyev mənim qədər acıl və sistemli tənqid edən yoxdur. Var, mənim qədər yoxdur. Mənim qədər yoxdur da, mən elə dedim. Bəs niyə, tutaq ki, adi bir AXCP üzvünün, AXCP funksiyonerinin xırda bir tənqidinə görə onları tutub sutkalıq həbs eləyirlər, onlarla ciddi şəkildə məşğul olur bu hökumət, sizlə işləri yoxdur. Nəyə görə? Ay, Kəramət bəy, bu sual İlham Əliyev verilməlidir. Bilirsiniz, bu münasibətlər sistemini, bu münasibətlər sisteminin tarixini araşdırmaq lazımdır. İlham Əliyev son səfərində Laçın Kəlbəcəri yenə də 92-93-cü il hakimiyyətinə xeyli sayda itham irəli sürdü. Hı hı. Yəni, bu sualları mənə verməyin, bu sualları İlham Əliyev verin. Və yaxud da ki, sizin məntiqinizlə o çıxır ki, mən gedib İlham Əliyevdən xahiş eləməliyim ki, bir cəhbəşin həbs eləyəndə bir bizimkindən həbs eləyir. Axı, mən heç vaxt, bir məsələni də sizə deyim, Kəramət bəy, mən heç vaxt bu hakimiyyətin qarşısında öhdəliyim olmayıb. Hakimiyyət mənim heç bir iştirak elədiyim seçkidə mənim qələbəmi tanımayıb. Mən 5 parlament, 3-2 prezidentliyə namizəd olmuşam iki seçkilərdə. Prezidentliyə namizədliyi seçkilərində mənim namizədliyim qeyd alınmayıb. Parlament seçkilərində haqqım mənimsənilib. Axı, siz özünüz gözəl bilirsiniz ki, Azərbaycanda müxtəlif partiyalar müxtəlif dönəmlərdə bu hakimiyyətlə iş birliyində olublar. Mən bugünkü münasibətini o illərdə axtarıram. Yəni, hamımız bilirik ki, haqlı ya nahaq bu iki partiyanın arasında ciddi münasibətlər gərginliyi var, gərginliyi yaşanır. Və mən dəqiq bilirəm ki, 95-i söyləyə bilmərəm, amma 2000-ci il parlament seçkilərində xalq cəbhəsi proporsional seçki sistemi ilə mandat qazanmaq haqqına malik deyildi. Dəqiq, bunu ölkə hamısı bilir. O vaxtı cəbhənin parçalanma prosesi gedirdi, mərhum Elçi bəy dəfn olduqdan sonra faktiki cəbhə parçalandı. Və hakimiyyət seçki nəticələri ilə hansı tərəflə əməkdaşlıq elədiyini nümayiş etdirdi. Mən belə görürəm ki, bu orada nələrsə baş verib, bugünə qədər o gərginlik davam edir. Mən buna görə məsuliyyət daşıya bilmərəm axı.